Tarix İnstitutu və Asan Radio təqdim edir. Azərbaycan tarixi. ...1918-ci ildə Cümhuriyyətimizə sahib olduqdan sonra Bakının başına alan qara buludları qovmaq üçün yeni yaradılmış Qafqaz İslam Ordusunun qüvvələri 1918-ci ilin iyun ayının ortalarında Qara Məryəm ətrafında Bolşevik Daşnak hərbi qüvvələrinə qarşı mübarizədə ilk ciddi sınaqla üzbəüz gəlir. Tarixçi alim Mehman Süleymanov deyir ki, İlk döyüşdə Qafqaz İslam Ordusunun qüvvələri uğursuzluğa düçar oldu. Və bu uğursuzluqdan sonra Türkiyədən gəlmiş olan hərbçilər belə bir qənaətə gəldilər ki, son dərəcə güclü olan Bolşevik Daşnak qoşunlarının müqavimətini qırmaq üçün gərək Türkiyədən əlavə bir piyada diviziyası ilə Azərbaycana gətirilsin. Lakin bu diviziyanın Türkiyədən Azərbaycana gətirilməsi kifayət qədər vaxt tələb edirdi. Amma hərbi siyasi şərait elə bir vəziyyətdə idi ki, dərhal Bolşevik Daşnak qüvvələrinə qarşı ciddi tədbir həyata keçirmək lazım idi. Əks təqdirdə Bolşevik Daşnak qüvvələri Qara Məryəmdən irəliləyərək Gəncəni tutmaq və Azərbaycanın müstəqilliyini Gəncədə boğmaq niyyətində idi. Və buna nail olmaq üçün onların yetərli qədər qüvvəsi, hərbi qüvvəsi mövcud idi. Qara Məryəmdən başlanan, Ağsu və Şamaxıdan keçməklə Bakıya qədər uzanan döyüş yolunda Azərbaycanın çoxsaylı könüllü dəstələri Türk hərbi qüvvələri ilə eyni sınaqların ağırlıqlarını bölüşdülər. Ucardan başlayaraq dəmir yolu boyunca Bakıya doğru irəliləyən hərbi qüvvələrin əsasını isə Azərbaycan Milli Hərbi Qüvvələri təşkil edirdilər. Tarixçi Mehman Süleymanov deyir ki, onların içərisində bugün adını Azərbaycanın hərb tarixinə qızıl hərflərlə yazan şəxsiyyətlər özləri də tarixə çevrilib. Dəmir yolu xətti boyunca yaradılmış hərbi dəstəyə o zaman Podpolkovnik rütbəsində olan Həbib bəy Səlimov rəhbərliyi edir. Mən onun fədakarlığı, onun rəhbərliyi altında olan Azərbaycan Milli Hərbi Qüvvələrinin fədakarlığı nəticəsində Qara Məryəm istiqamətində olduğu kimi həm də dəmir yolu xətti boyunca çox uğurlu döyüşlər keçirmək mümkün oldu. Və bu döyüşlərdə fərqlənən Azərbaycanlı zabitlərdən 19 nəfəri Nuru Paşanın şəxsi təqdimatı ilə Osmanlı Türkiyəsinin yüksək orden və medallarına layiq görüldü. O cümlədən bizə məlumdur ki, bu döyüşlərdən çox böyük qəhrəmanlıq göstərmiş, fədakarlıq göstərmiş Azərbaycanlı zabitlərdən Həbib bəy Səlimov, Süleyman bəy Əfəndiyev, Həmid bəy Qaytabaşı, Cavad bəy Şıxlınski sonradan Cumhuriyyət dövründə Azərbaycan Xalq Cümhuriyyəti Ordusunun generalı kimi yüksək şərəfli hərbi rütbəyə də layiq görülmüşdülər. Bolşevik Rusiyasından, habelə İngiltərənin İranda yerləşən hərbi qüvvələrindən böyük hərbi kömək almalarına baxmayaraq, Bakını işğal altında saxlayan yad qüvvələr Türk və Azərbaycan hərbi qüvvələrinin, Azərbaycanın könüllü dəstələrinin azadlıq mübarizəsinin qarşısını ala bilmədilər və Qara Məryəm ətrafındakı uğurdan cəmi bir ay yarım sonra Qafqaz İslam Ordusu və Azərbaycan Milli Ordusunun birləşmiş hərbi qüvvələri Bakı ətəklərinə qədər irəliləyə bildilər. Layihənin ideya müəllifi və prodüseri Emin Musavi, mətn hazırladı Aida Eyvazlı, montaj Zamiq Babayev, səsləndirdi İlkin Kərimov. Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.